Beynəlxalq Veselo Yumor və Musiqi Festivalı tamaşaçılara unudulmaz anlar yaşatmaqda davam edir. Artıq 5 gündür ki, Qəbələ Festivalı dünyaya səs salıb və burada MDB ölkələrindən olan tanınmış müğənnilərin yumor aktyorlarının iştirakı ilə keçirilən rəngarəng konsertlər insanları öz sehrinə qərq edib. Bu festivala yerli tamaşaçılarla yanaşı xarici turistlər də böyük maraq göstərir. Festivalın proqramına uyğun olaraq Ukrayna, Belarus, Rusiya və Avropa ölkələrindən gələn yüzlərlə turist, eləcə də yerli qonaqlar üçün Gürcüstanın xalq artisti, görkəmli kino aktyor və müğənni Vaxtan Kikabidze'nin solo konsert olub. Yanvarın 9-unda Heydər Əliyev Kongres Mərkəzində keçirilən konsertdən əvvəl Qəbələnin gözəlliyindən söz açan ifaçı yerli və xarici tamaşaçılar qarşısında çıxışdan qürur duyduğunu bildirib. Vaxtan Kikabidze ecazkar səsi və zamanın fövqündə duran mahnıları ilə yenidən qəlbləri fəth edib. O yaradıcılığının müxtəlif dövrlərinə aid mahnıları tamaşaçılara onların tarixçələrini danışaraq təqdim edib. Şux zarafatlar, məzəli söhbətlərlə zalda şən ovqat yaradan ifaçının çıxışı alqışlarla qarşılanıb. Sənətçi ən populyar mahnılarını rus dilində ifa edib. Kikabidze'nin tamaşaçılara təqdim etdiyi repertuarda onun məşhur Mənim İllərim, Mənim Sərvətim, Mimino filmindəki mahnıları da olub. Canlı əfsanə məşhur Çitto Gritto mahnısının ifaçısı Vaxtan Kikabidze konsertdə təqdim etdiyi yeni mahnıları ilə də pərəstişkarlarını sevindirib. Bakıda iki dəfə konsert verdiyini deyən tanınmış ifaçı Qəbələyə ilk dəfə gəldiyini, buranın gözəlliyinə və insanların xeyirxahlığına valeh olduğunu, Azərbaycanı çox sevdiyini bildirib. Konsertin sonunda tamaşaçı alqışları ilə yenidən səhniyə qayıdan Kikabidze proqramı Azərbaycan xalq mahnısı Bəri Baxın da daxil edildiyi Qafqaz papürüsü ilə sona çatdırıb. Sonra tanınmış Gürcü müğənnisi Nutsi Buzaladze Azərbaycan, Rus, İngiliz, Gürcü və Türk dillərində mahnılar oxuyub. Qeyd edək ki, Gilan Hospitality Group MMC və Ukraynanın Sita Turizm şirkətinin birgə təşkilatçılığı ilə keçirilən Qəbələ 12-ci Beynəlxalq Veselo Yumor və Musiqi Festivalı yanvarın 10-unda Diana Arbinyanın iştirakı ilə Naçiniyə Snayperi qrupunun konserti ilə başa çatacaq. Şalə Bayramlı, İlkin Akifoğlu, Səs TV, Qəbələ. Lab.